Dövlət Vergi Xidmətinin Bakı şəhəri kiçik sahibkarlıqla iş üzrə baş idarəsi tərəfindən keçirilən nəzarət tədbirləri zamanı Yasamal rayonu Şərifzadə 124B ünvanında yerləşən Mahmudov Elçin Qüdrətoğluna məxsus obyektdə aksiz markası ilə markalanmalı olan ancaq markalanmayan tütün məmulatlarının qanunsuz satışı və dövriyyəsi fakt aşkarlanıb. Obyektdə qanunsuz yolla əldə olunmuş 2816 sayda belə tütün məmulat aşkarlanıb. Aşkarlanmış mallar əməkdaşlar tərəfindən protokollaşdırılıb, materiallar isə araşdırılması üçün aidiyyatı üzrə istintaq orqanına göndərilib. Araşdırmalar davam etdirilir.